Salam əziz YouTube izləyiciləri, bugün sizə Neftçilər metrosu yaxınlığında Neftçilər metrosuna hardasa 2-3 dəqiqəlik piyada məsafədə 5 mərtəbəli binanın 5-ci mərtəbəsində 2 otaqlı mənzil təqdim edəcəm. Mənzil daş xruşovkadır, bura mənzilin zal otağıdır, polu taxtadır, mərkəzi istilik sistemi var, su, qaz, işıq daimidir. Bura mənzilin balkon hissəsidir. Buradan belə bir görünüş var. Gəlin sizə göstərim. Neftçilər metrosuna piyada 2-3 dəqiqəlik məsafəsi var. Su, qaz, işıq daimidir, 24 saatdır. Qiymət sərfəlidir. Bura mənzilin giriş hissəsidir. Mənzilin sanitar qovşağı bir yerdədir. Bura isə mənzilin, əziz izləyicilər, yataq otağıdır. Yəni, mənzil bir otaqdan iki otağa peridot olunub. Bu qədər əziz izləyicilər. Zəhmət olmasa YouTube kanalımıza abunə olun, videoları like edin, daimi izləmədə qalın, sağ olun, gələn görüşlərə dək.